Eminlikle diyebilir ki, televizyon hayatımızın ayrılmaz hissesine çevrilip. Dünyaya çıkmak, özünü başkalarına təqdim etmək çok vacibdir. Daha geniş auditoriyaları cəlb etmək için doğru istiqaməti müəyyənləşdirmək şərtdir. Sizi ATV kanalı barədə kiçik video çarx təqdim edirik. Azərbaycan Televiziyası, yəni ATV, 25 dekabr 2000-ci il tarixindən yayım fəaliyyətinə başlayıb. İlk efir vaxtlarında yayım saatinə əsasən kliplər, bədii və cizgi filmlər təşkil edirdi. 2002-ci ildən isə Son Xəbər adlı xəbər verilişi ilə informasiya proqramlarının yayımına start verdi və beləliklə Azərbaycan Televiziya məkanında yeni və fərqli bir ad yarandı. ATV, Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasının əsas layihəsi olan ATV, çox şaxəli fəaliyyəti ilə müasir Azərbaycan mediasında özünə məxsus yeri olan media orqanıdır. Qeyd edək ki, Azad Azərbaycan Müstəqil Teleradio Kampaniyasına ATV, ATV Plus Kabel Televiziyası, ATV.az saytı, 106.3 FM və 106 FM radio kanalları daxildir. Zamanla püxtələşən, yenilikləri bir an əvvəl tətbiq etməyə çalışan, günü-gündən təzələnən kanalın məqsədi Respublikada və dünyada gedən ictimai-siyasi prosesləri şərh etmək, musiqi, mədəniyyət, tarix, incəsənət, iqtisadiyyat, elm və s. bu kimi vacib mövzular üzərində verilişlər təşkil etmək, filmlər göstərməkdir. Lakin ATV, Azərbaycan televiziya məkanında əyləncəli verilişləri marifləndirici talk show-ları ilə seçilir. Hər şeydən biraz və çox vacib mətləblərdən daha çox prinsipləri ilə hər gün milyonlarla izləyici qarşısına çıxan kanalın reytinglərdə hər zaman birinci olmasının əsas səbəbi yaşından və dünya görüşündən asılı olmayaraq hər kəsi televiziya qarşısına toplaya bilmək gücüdür. Qoca, cavan, gənc, uşaq, hər kəsin kanalı olmağa hədəf seçən ATV baxdıqca baxılan olmağa iddialıdır. ATV nailiyyətləri ilə kifayətlənməyib, daim yeniliklər axtarışındadır. Potensialı, geniş yaradıcı heyəti ilə hər zaman tamaşaçıların zövqünü oxşamağa çalışır. Rəqabətdə uduzmamaq, əksinə bir addım öndə olmaq məqsədi ilə televiziyada 2011-ci ildən əsaslı dəyişikliklərə başlanıldı. 2012-ci ilin sentyabrında, yəni yeni yayın mövsümündə kanalın logotipindən tutmuş mahiyyətinə qədər çox şey dəyişdi. Daha müasir, daha baxımlı oldu. ATV baxdıqca baxılır, səhərlər bizimlə açılır. ATV baxdıqca baxılır, qəlblərə hərarət saçılır. ATV texniki avadanlıqları yenilədi. Verilişlərin məzmununu, keyfiyyətini yaxşılaşdırdı. Televiziyanın sutkalıq yayımı 24 saata çatdırıldı. Ümumi efir vaxtının 93%-ni şəxsi istehsal proqramları, verilişlər və yeni seriallar, 4%-ni xaricdə istehsal olunan filmlər, 3%-ni isə reklam materialları təşkil etməyə başladı. Telekanalın təsvir formatı 4-ün 3-ə formatından 16:9, daha sonra isə HD formatlı yayıma keçirildi. Geniş, işıqlı, maraqlı və fərqli dizaynlı studiyaları ilə də ATV seçilən kanal oldu. ATV-də iş çox şaxəlidir. Gündəlik həyatımızın bütün sferalarına həsr olunmuş proqramlar, talk show-lar, musiqili əyləncəli verilişlər, həmçinin analitik, marifləndirici show-lar, xəbərlər kanalın əsas fəaliyyət istiqamətidir. Günün müxtəlif saatlarında dünyada və ölkədə baş verən ən son yenilikləri ilə ATV Xəbər analitik proqramları yayınlanır. Gün bitər, xəbər bitməz prinsipinə sadiq qalaraq 24 saat çalışan komandası ilə ölkənin ən çox izlənilən xəbər buraxılışları olmağa nail olub.
Dünya televiziyalarıyla yaklaşmaya çalışan ATV birçok maraqla izlenilen dünyaca meşhur layihelere imza atıp, bunlardan Ford Bayard, Məni Yarımdan Soruş, Bu Stil Mənim Böyük Səhnə Türk Vision kimi layihələrin adını çəkmək kifayətdir ki, ATV-nin fəaliyyət müstəvisindəki yeri aydın olsun. Sosial proqramları ilə xalqla iç-içi olduğunu ispat edən ATV, insanların inandığı, güvəndiyi telekanaldır. Minlərlə insanın problemlərinin həllində birbaşa iştirak edib, sosial problemləri işıqlandırmaqla kifayətlənməyib, onun həllinə nail olub. ATV yerli və xarici filmlərin ana dilinə tərcümə olunub dublaj edilməsi sayəsində də kifayət qədər təcrübəlidir. Ən son, ən baxımlı filmləri də ən tez ATV-də izləmək mümkündür. Balaca izləyicilərini də daim diqqətdə saxlayan ATV, uşaqların sevimli cizgi filmlərini də yüksək səviyyədə təqdim edir. Az yaşlı tamaşaçıların maraq dairəsini nəzərə alaraq, bir çox uşaq proqramlarının da müəllifidir. Ən baxımlı yerli serialların da ünvanı ATV hesab oluna bilər. Komik, tragik, dramatik və s. tipli serialları ilə tamaşaçıların rəğbətini qazandığını yüksək reytinglə sübut edir. Alo, hadi gəlirik, de səbirin olsun, gəlirik. Biraz tez olun, gəl. Hər gün milyonlarla izləyicisini qarşısına toplamağı bacaran, ən aktual mövzuları işıqlandıran, istər dizaynı, istərsə də mahiyyəti ilə zövq oxşayan proqramlar təqdim edən ATV, daim baxdıqca baxılan kanal olma şansını özündə saxlayır. Azərbaycanda əyləncənin bir nömrəli, istirahətin əsas ünvanı olaraq sevilməkdə davam edir.